NATO ölkələri iki tərəfli strateji razılaşma sayəsində 2014-cü ildə Rusiyanın Ukraynanın Kırım ərazisini işğal etdikdən sonra Amerika Birləşmiş Ştatları arasında yaranan narazılığı aradan qaldırmağa çalışır. İki tərəfli strateji o deməkdir ki, belə hücumların qarşısını almaq üçün müdafiəmizi gücləndirməliyik. Buna görə də Rusiyanın Ukraynaya etdiyinə cavab olaraq biz güclərimizi birləşdirib qüvvələrimizi dəyərləndirməliyik us to what russia did in ukraine bu yanaşma nato nun soyuq muharebe dövründe etdiyi iki tərəfli strategiyanın müasir formasıdır həmin zaman amerika birləşmiş ştatları şərqi avropada sovet qüvvələri barədə moskva ilə danışıqlara başlamaq üçün uzun mənzilli növbə başlıqlarını səfərbər etmişdi stoltenberg donald trumpun bir çox nato ölkələrindən müdafiə xərclərinin artırılmasını tələb etməsinə görə narahatdır President Trump has expressed President Trump April ayında Ağ Evdə mənimlə görüşəndə NATO-ya bağlılığını ifadə etmişdi. O, ki, yox, And he says that uh, the commitment to NATO is not just in words, but in action. Uh, uh... Keçən həftə administrasiya tərəfindən təklif edilən büdcədə Amerika Birləşmiş Ştatlarının Avropadakı müdafiə xərclərini 40% artıracağı gözlənilir. Daha çox ordu, daha çox təlim, daha çox silah sursat. Bütün bunlar Birləşmiş Ştatların NATO-ya bağlılığını sübut edir. Supplies like ammunition, fuel. Tramp üzvləri terrorizmə qarşı mübarizədə səslədikdən sonra müttəfiqlər İŞİDə qarşı beynəlxalq koalisya qurmaq qərarını verib that sends a strong political signal but it also provides a platform for Bu hadisə ciddi siyasi mesaj göndərməklə yanaşı, həm də ittifaq daxilində əməkdaşlığı, koordinasiyanı inkişaf ettirəcək. Stoltenberg qeyd edir ki, son zamanlarda Avropa ölkələrində baş verən terror hücumları sübut edir ki, terror artıq yalnız Avropanın problemi deyil. We also need to step up Biz artıq ekstremizm kimi zoraqı ideyalara qarşı siyasi və ideoloji mübarizə aparmalıyıq. Biz həmçinin qeyri-sabitlik məsələsinə diqqət etməliyik. Çünki bu bizim küsələrdə qarşılaşdığımız hücumları dəstəkləyən və həvəsləndirən səbəblərdəndir. Also, just, uh,